Salam, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Bu videoda mən kələmdən hazırlayacağım dadlı kotlet reseptini sizinlə bölüşəcəm. Əvvəlcə bütün ərzaqları doğrayıram. Tavaya əlavə etdiyim kərə yağı ərdikdən sonra doğradığım soğanı əlavə edirəm. Kələmi yumşalana qədər haşlayıram. Aş üstünə töküb suyunu sıxıb süzdükdən sonra qaba əlavə edirəm. Üzərinə yumurta, yağda qovurduğum soğanı, çörək suxarisini, şüyüdü, cəfərini, zövqə görə duz, qırmızı istiot və qara istiot əlavə edib qarışdırıram. Kotletləri formaya salıb tavaya düzürəm. Bu şəkildə hər iki tərəfini bişirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.